Faiq müəllim, bu günlərdə Azərbaycan Milli Qeydlərinin Ümumi Respublika Forumu keçirildi. Forumun gündəyində hansı məsələ var idi? Təşəkkür edirəm. Ümumiyyətlə, bu forumun keçirilməsində, bu forum deyək ki, QT forumu mütəmadi olaraq müəyyən edilmiş vaxtlarda keçirilir. Burada müxtəlif mövzular olur. Birincisi, burada deyək ki, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi haqqında geniş məlumat verildi və prezident seçkiləri haqqında yəni məlumatlarımız oldu. Bu barədə mən deyə bilərəm ki, qeyri-hökumət təşkilatları dəstək şurasının yaradılması Azərbaycan QHT-lərinin inkişafına çox mühüm bir inkişafında çox mühüm bir təkan verici amil kimi bir rol oynadı. Ona görə ki, bizim qeyri-hökumət təşkilatları xarici deyim ki, donorların asılılığından bir dəfəlik qutardı. Və Azərbaycanda bunlar müstəqil şəkildə öz fəaliyyətlərini qurmaq imkanları əldə etdilər. Şəxsən mən bir QHT rəhbəri kimi, mən illərdir prezident yanında qeyri-hökumət dövlət dəstəyi şurasından layihələrim keçirmiş, müsabiqə qəbul oluram. Yəni mənə hələ mən eşitməmişəm və yaxud da ki şahid olmamışam ki, kimsə mənə tapşırıq versin ki, sən bu istiqamətdə deyil, yəni başqa bir istiqamətdə işlə və yaxud da ki işlərində bu dəyişikliyi elə. Hər halda deyək ki, mənim öz layihələrim, öz ideyalarım olubdur. Yəni bu bir mənalı şəkildə Azərbaycanın işğal olunmuş ərazilərindəki tarix mədəniyyət abidələrinin mühafizəsi istiqamətlərində deyək ki, erməni vandalizminin ifşası. Yəni mən bu baxımdan deyirəm ki, bizim Azərbaycanda gələcəkdə də ola bilsin ki, yəni bax bu forumun yaradılması gələcəkdə də bax bizim bu qeyri-hökumət təşkilatlarının daha sürətli inkişafına təkan verəcəkdir. Yəni buna biz öz rəyimizi bildirdik. Hər kəs çox böyük razılıqla qarşılayır. Yəni bu dövlətin qeyri-hökumət təşkilatlarına bu diktəsini, diqqətini. Ona görə ki, siz də bilirsiniz ki, Azərbaycanda qanun mövcuddur və bu qanuna görə qeyri-hökumət təşkilatları deyək ki, qazanc əldə eləyə bilməz və yaxud da ki, o qazancından öz üzvlərinə pay verə bilməz və yaxud da ki, bölüşdürülə bilməz. Bu qanunla qəti qadağandır. Sırf biz könüllülük prinsipi əsasında birləşirik və forum ətrafında da biz sırf könüllülük prinsipi ətrafında birləşmişik. Bütün sözümüzü, yəni ölkəmizin deyək ki, inkişafında məsələn, kənarda qalan, diqqətdən kənarda olan mövzulara biz toxunuruq və onların aradan qaldırılması və bəzi problemlərin də aradan qaldırılmasına nail oluruq. Və bizim verdiyimiz tövsiyələr dövlət tərəfindən də çox məmnuniyyətlə qarşılanır. Faiq müəllim, QHT-lər Prezident İlham Əliyevin namizədliyinin dəstəklənməsinə bağlı müraciət edibdir. Niyə məhz cənab Prezident İlham Əliyev? Bu çox doğrudur. Yəni, bilirsinizmi, hansısa bu müxtəlif dünyada müxtəlif siyasi sistemlər, siyasi institutlar vardır. Bu siyasi institutlar və bu sistemlər də hər ölkənin öz qanuna uyğunluğuna görə tənzimlənir. Yəni, bu baxımdan bu adi demokratiyanın çox mühüm bir amilidir ki, deyək ki, istər prezident seçkilərində, istərsə də digər seçkilərdə müxtəliflik, yəni insanlar çoxluq öz namizədliyini irəli sürə bilir və bu namizədliyini müdafiə edirlər. Azərbaycanda, yəni biz məhz niyə görə məhz İlham Əliyev olduğunu, yəni mən bununla izah eləyə bilərəm ki, bunun bütün həyatın bütün strukturlarında, yəni həyatın bütün sahələrində istər Azərbaycanda qaçqın məcburi köçkünlərin deyək ki, həyat şəraitinin yaxşılaşdırılmasıdır, istər təhsil sistemində son islahatların aparılması və buna qədər bu aparılmış islahatlar, mədəniyyət, turizm sahəsində deyim ki, bizim son çox belə mənə qürur gətirir ki, insanların çoxluğu, yəni Azərbaycana gələn insanların çoxluğu deyək ki, ancaq bu ölkədə sabitliyin bərqərar olmasına və bu ölkəyə gəlib və bu ölkədə dincəlmək istəyirlər, yəni bu ölkəni görmək istəyirlər və buna eyni zamanda bunun tarixi mədəniyyəti də daxildir bu bir mənalı şəkildə. Əsas məsələ ölkədə stabilliyin qorunmasında cənab İlham Əliyevin çox mühüm rolu vardır. Bugün Azərbaycan sabit bir ölkədir. Yəni istər bizim qonşu dövlətlərimiz çərçivəsində, istərsə də dünyada digər dövlətlər çərçivəsində müqayisədə, yəni biz olduqca sabit bir ölkəyik. Yəni bax bu baxımdan, yəni bu işlərin görülə biləcəyini yalnız İlham Əliyevdə görürük
və bu baxımdan biz onun prezidentliyə namizədliyini müdafiə etdik. Fahik bəyim, təşəkkür edirəm, sualarımıza cavab verdiyiniz üçün minnətdarım. Sağ olun, çox sağ olun.